Hər kəs salam uşaqlar, necəsiniz? Ümid edirəm ki, yaxşısınız. Bu gün sizlərlə bir də mükəmməl bir video ilə qarşınızdayım. Bugünkü videomuzda uşaqlar kasa fulləmə videosu ilə qarşınızdayım. Like atıb abunə olmayı unutmayın. Belə videonun davam gəlməsi üçün bildirimlər zilini də açsanız mən video atdıqda xəbərdar ola bilərsiniz. Uşaqlar göz qırmızı parçaya giririk, bir dəqiqə girsin. Burada ayaqqabılar var, qara ayaqqabı. Hardadır o? Burada bir dənə qaya, hə, bu da qara ayaqqabı var, ağ ayaqqabı var, bir dənə də gitara tərzi bir şey var. Bu gün bacardığımız qədər, yəni kasamızı yüksəltməyə çalışacağıq. Yəni gitaranı almaya da bilərəm, amma parçamız çatsa ala da bilərəm dediyim kimi. Keçək şans avtomatımıza bir dənə açılsın. Şans avtomatı baxaq buradan başdan baxa-baxa gedək nə var. Parçamız azdır, heç bir şey alamıyıq yəqin ki ona da. Bir dənə burada 9 elmasa çevirmə ifadə falan, bekar-bekar şeylər, bunlar bizlik deyil. Bizə əsasən bu gün qiyafət falan yüksəltmək. 2 dənə fişim var bu arada. Bunu da elə sürətlə basaq. Bir dənə qiyafətə tək atsam bilirsən nədir? Uf. Bir dənə berri verdi. Bir dənə də basıb tez keçəcəm özdə. Burada uşaqlar, o çox qəşəngdir maska. Buz da var bu arada, göy rəng. Qəşəng. Amma maska xoşuma gəldi. Bir dənə də basaq getsin. Tez keçək başım. 2 dənə verdi. Vsyo, 4 dənə oldu. Bir dənə nə sallaq yığmağa dəyməz. Bir dənə Slax An94 var bu arada. An94 alın bəlkə. An94 alaq. Yəni digər ən azı 6-da falan evomuz var. Ən azından bundan olsun bir dənə də. Çünki kasa açma videomuz falan da ola bilər gələcəkdə. Bir dənə bunu rədd eləyim. Hə, bir dənə gələk əsas yerlərə. 6 dənə burada var. Bir də aşağıda yaxındakı bu arada inşallah 4 gün 15 saatda bu şeydə sıfırlanacaq. Bəlkə bu videoyu şey atdım, həftə içi falan atdım. Bəlkə biraz gec atam bu videoyu. Çünki hazırda biraz işlərim var uşaqlar. Çatdıramasa çatdırsam bunu bu günə atacağam. Çatdırmasam 2 günə falan atarım yəqin. Yəni bas tez onu da qəpiklə falan bas getsin. Əsas şansımız və o qırmızı parçadan yığmağa çalışırıq. 3 dənə verdi, az oldu əslində. 6000, indi gəl 6 dənə də fiş var. 4000 qəpik də plusladıq. Basaq buradan getsin. Açıl. Bir dənə qəşəng sancan normal şey ver. Qəşəng. Yəni buradakı ən azından yaxşı verir. Bir dənə tamamla çıx. Qəpiklə 1000 basaq getsin. Ən azından burada daha çox verir fiş. 4 2 verdi. Əslində az oldu biraz. Səncə bir dənə də normal ver. 5 qəşəng. 5. Kaş hamısı sopa çıxardı. Göz başqa bir şey yoxdur. Tez buradan ayrılaq gedək görək neçə parça falan oldu. Bu arada qəşəngdir ha. Ucu burada 94, 194 yəni çatdırıq 47 dənədir parçamız. Hələ ki kasada da falan buralarda da biraz hoqqa verəcək. İnşallah açıb bunlardan görək neçə fiş verir. Qəşəng. Ayaqqabı aldım super. Bir dənə daha tez açacağam. Neçə oldu? Ha, bundan yox deyil. Deyərdim bəlkə bir dənə də min alardıq. Ən azından bunlardan toplayaq uşaqlar. Başqa heç bir şey yoxdur almağa. Buna al getsin. Bir dənə ala bildik. 145 qaldı. Ona da bunlardan alaq. Görək video inşallah bu gün çatdıra bilərəm, çatdıramasam həftə içi falan atacağam. 2 gün falan ən azı çəkəcək. Çünki arada bir gün heç vaxtım olmayacaq. Və uşaqlar, burada göz başqa bir şey yoxdur. Ən azından gedək qutudan falan aç. Bu sarı şey nədir görən? Buna açmaq olsaydı yaxşı olardı. Uşaqlar, hər neysə bunlardan bir dənə təkli-təkli tez açım. Allah elə şey vermədən sən canlarıma. O qəşəng. Bir dənə şalvar da verdi. Şalvar necə artıracağam bu gün. Qəşəng. Bir dənə də başqa şalvar verdi qız üçün. Oy Allah qəşəng. Ən azından parça verdi belə də. Bir dənə tez keç qəşəng. Of uşaqlar nələr verir, nələr. Olmayan şalvardan falan qəş. Oy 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 nələr çıxır, eləcə çıxır da. Heç bu qədər şansımı yoxlamazdım. Uşaqlar bu arada yadımdan çıxmamışdı. 12 verdi bu arada. Telefonun ekranını qırmışam. Ola bilər VS videolar falan xahiş edirəm. Yanına yazmayın VS falan. İnanmayın ki VS videosu falan çox gəlsin. Yəni çünki Allah 12 qəşəngcə kastım özdə. Nə bilim başqa nə var? Başqa nə edə bilərik? Bunları açmağa dəyməz. Bunları açaq ən azından qəpik bəlkə verək. 150 qəpik də artırdıq. Başqa çox bir şey də yoxdur axı burada. Nə bilim silah qutularından da elə bir çox bir şey yoxdur. M60 da bir dənədir. Nə bilim deyirdim bəlkə M60 yoxlayardıq. Başqa nə bilim çox bir şey yoxdur. Ən uşaqlar dediyim kimi ekran falan qırmışam. Normal VS falan gəlməyəcək yaxın vaxtlarda. Görək uşaqlar buradan tez bir şəkildə baxaq görək nəyə alsaq məntiqli olar. Buna %10'dur, buna çatmır. Buna o super qəşəng 2 dənə də bundan fiş alaq. Məncə mavi fiş yaxşıdır. Bundan al getsin. Çünki bu daha çox verib. Yəni gedib bunu da tez yoxlayaq. Görən neçə verəcək. 48-dir. Kaş biraz seri kupum olaydı. Promoyu bir dənə də qiyafət oradan alardım. Buradakıları da toplayım tez nə verir, verir. Elfasın şeylərdir. Elfas açmamışam. Heç elə xoşuma gələn şeylər də yoxdur. Hop. Elə bildim bir dənə afət sarı fiş verdi, qəşəng sarı fiş verdi. Elə bildim göy fiş də verəcək. Göy də versə normal olar. Bir dənə bas, təkli. Sən cəmidən olan şeydən ver, bir dənə parça versin. Üzünə tüpürüm vermədi. Bir dənə də burada yoxlayaq 2 dənə tez-tez. Ver. 5 qəşəng. Bir dənə də ver. Sən cəm bir dənə də onlu falan bir şey ver. 2 az verdi, ən azından 5 verərdin. Bir dənə də keçək yenə kassaya görə indi nə eləyə bilirik. Uşaqlar, like atmışsınızsa like atmağı, abunə olmuşsunuzsa abunə olmağı, bildirimlər zilini açmışsınızsa onu da açıb mən video atdıqda xəbərdar ola bilərsiniz. Görürsünüz, bir dənə qırmızı falan oğlan üçün almışam, 2 dənə qız üçün qəşəng də, qız üçün də kombinlərimiz artır. Kasıyı yüksəltməyə çalışırıq, 102 dənədir bu arada. Nə bilim, başqa nə eləyə bilərik? Bunlarda başqa bunlardan yüksəldən birəm. Sadəcə bu aşağıda AK-nin falan, yəni sırtının necə deyim, belindən silahı çəkmək şeylər var. Onları da heç şey eləməyə dəyməz də, yəni bunları açmağa, aktivləşdirməyə dəyməz. Bir dənə ev şeylərinə baxaq. Oba, 4 səviyyə nə qalıb ki? Grozov səncə 3 səviyyəsi çox mükəmməl deyilmi? 4 saat elmas istəyir. Amma eləyənmir heç bir şey. Biraz da göz gəzdirək. Buradan nə bilim nə qara bilərik. Bu köhnə şeylərdir. Bu da bunlardan yoxlayaq, bəlkə bir şey ala bilirik. Yox, heç bunun mağazası qalmayıb indiyə. Başqa da elə bir çox bir şey yoxdur. Axı bunlar da heç nəyə yaramır. Nə qaraq uşaqlar? Elə promoyu da ən keçib almalıyıq. Bir dənə də çıxaq heç şans avtomatında yox. Bunlarla yoxlayaq vəbşi. Bu ola bilər gözümüzdən heç nə qaçmayıb yox. Yox uşaqlar. Heç nə almaq. Bu 8 dənə ilə də deyirdim bəlkə bir dənə qutu mutu alardıq. Bunu da almağa dəyməz. Nə edirəm 100 dənə hər nəsə. Lazımsız bir şeydir. Uşaqlar ən azından yığa bəlkə nə vaxtsa elfas falan alaram. Qalsın. Uşaqlar, burada çox bir şey. Aa, famas. Bəlkə bir dənə famas yoxlayım təkli. Görək nə verir. Bir dənə bəlkə. Aa, yox, bunun başını bir dənə də bura çək. Ay, başını buraxma, onun lazımsız bir şey verir. Neynirəm o silah nə idi lan, nə fikirdir, market fikrini. Buradan da açılası heç bir şey yoxdur uşaqlar. Deyəsən heç taranı alanmayacaq. Amma ən azından gedək şey alaq da. Ayaqqabıdan falan alacağıq. Burada elə bir şeylər yoxdur gördüyünüz kimi. Çünki hər bir şeyi tez-tez çəkirəm deyə bunlar videonu. Çox bir şey eləyəmirəm. Bunu quşan, niyə onu quşanılıb? Bunlar tez-tez elə bunlar lazımsız bir şeydir. Bir dənə bəlkə oyuncudur uşaqlar. Çünki yüksəldilər də, amma ehtiyac yoxdur. Bir dənə elə bəlkə keçək pulumuzu alaq. Uşaqlar, keçək məncə qırmızı fişdən, ayaqqabıdan falan alaq. Çünki gitaranı da almaq istəyirdim, amma almayacağam. Elə promoyu buradakılardan alacağam. Nəyə pulumuz çatır ondan alacağıq. Bunlar qız üçün falan, bunlar bizlik deyil. Bunlar heç vəbşim olsa o qədər quşanmıram mən qız karakteri. Ya o qədər də belə yaxşı deyil, pis də deyil, amma o satmır. Uşaqlar, burada bir dənə belə şey var. Başqa nə var belə maraqlı? Ağ ayaqqabı da var bu arada, super. Ağ onsuz məndə də var, amma bunu da alsam pisdirmi ki? Bir dənə qara, bir dənə ağ alaq bəlkə. Nə bilim. Uşaqlar, bu arada yaxşı çıxartdım orada qutudan falan açdım və eləcə taraf paltar verirdi yəni. Qəşəng. Uşaqlar, belə bunu alaq getsin bir dənə 40-a, çünki qara kombin üçün qara ayaqqabı yoxdur. Bir dənə də bəlkə ağ alım getsin. Ağ ayaqqabı da hesabda durar, nəyi pisdir ki? Bəlkə başqa nə bilim nə var ki almağa? 60-a. Burada bir dənə də ayaqqabı falan var. Tas qız üçündür. Bunu da endirəkmi? İndirməyək. Bu bığ var. Buna 80 deyil, çatmır. Uşaqlar, 18 dənəyə bu bığ xoşuma gəl. Ey, 18 dənə də olsa bığ alardı, amma bığı özdə saqqal falan, yəni elə bir saqqal yox da bığ. Hər nəsə, pul çatmır uşaqlar. Elə basaq uşaqlar, elə 2 dənə də ayaqqabını alaq. Çünki biz də ayaqqabı bazda 100-ə tamamlamışıq. Qəşəngdir ha. Qoy biraz artsın, 102 falan olsun, yaxşı olsun. Keçək uşaqlar, bir dənə bunlardan da alacağam. Çünki artıq məncə yəni nəyindən artıra bilərəm ki, qəpik falan da yoxdur ki, deyək bir şey artıraq. Çünki bu videomu biraz da random və biraz da tələsik çəkirəm. Başqa bir şey də eləyəmirəm, istəmirəm də bir oyun gedən biraz nəsə kasam. Elə həvəsim də yoxdur. Nə bilim, bir dənə buradan çıxış eləyək. Burada bir şey yoxdur. Silahlarımı dəyişim. Əlimə bir dənə Grozanı quşanım. Hara getdi? Buradan, yox, parafal yoxsa Groza, hə, burdadır. Bunu quşan. Qəşəng. İndi buradan inşallah məncə gedək alaq onu. Çox uzatmağa ehtiyac yoxdur. Buradan da heç bir şey vermir. O hara getdi? 100 fişlik. Hə, bax bunu al. Qırmızı fiş. Buradan da uşaqlar, məncə elə ayaqqabıdan falan alaq getsin. Buna hayf pulumu satmır, amma xoşuma gəlmişdi. Sevmişdim seni be. Amma alanmadıq. Neysə, problem yoxdur uşaqlar. Göz sihri falan da alanmırıq. Deyirdim bir dənə də dəsil alardıq. Yoxdur, ən azından ağ ayaqqabımız var. Bunu alacağam. Artıq videoyu uzatmağa ehtiyac olmayacaq. Bunu al. Görək. Qəşəng. Bir dənə ağ ayaqqabı. Nə bilim, yenə parçamız qaldı. Niyə çıxdı? 32 parçamız var. Görək başqa nə ala bilirik. Nə var başqa? Bir dənə də ayaqqabı var. Bunu endir, qız üçündür, amma almağa bəlkə alaq. Nə bilim. Başqa bir şey yoxdur. Demə indirsin, bu da gec indirilir. Paraşüt, paraşüt də indirəkmi ki? Paraşüt nəyə lazımdır? Məndə var da hazır. Göydən düşəndə ən azından ayaqqabı tərzi bir şey olsa kasamız çox olar da, ən azından buna bax. Bu daha nisbətli yaxşıdır, həm də buna pulumuz çatır. Bunu al getsin uşaqlar. Amma hələ fikirləşirəm. Bəlkə almayaq. Paraşüt, bir dənə bu da indirilsin, buna bax, puanlarımı götürəcəm. Ay yox, ey, bu nədir sən canın? Bunu neynirəm, məndə var da, ayaqqabını almaq ondan məntiqlidir, ən azından kasamız yüksələr. Bilmirəm, videonu da çox uzatmaq istəmirəm uşaqlar, elə bunu alaq getsin məncə. Al. Şu. Çıx, bir dənə də gedək kasamıza baxaq. Şu 102 dənə qəşəng ayaqqabımız 102 dənə oldu, super. Düz nisbət cəhətdən falan azdır, amma yaxşıdır. Da kaskı keçibdi ayaqqabımız. 195 dənə də köynək, 133 dənə də paltar, yəni qurduq kombinimizi də. İnşallah, nəsə bu videodan bu qədər idi. Özünüzə yaxşı baxın. Bir sonraki videoda görüşmək üzrə. Sağ olun, salamat qalın.